Vüsalə Rəfail qızı Əlizadə kimdir? Azərbaycan televiziya aparıcısı və sənətçisi Vüsalə Əlizadə 1984-cü il 12 iyulda Bakıda anadan olmuşdur. Vüsalə Əlizadənin özündən başqa 3 bacısı və bir qardaşı vardır. Qardaşı yol qəzasında həyatını itirmişdir. Vüsalə Əlizadə 9-cu sinifə qədər Buzovna qəsəbəsində yerləşən Əfqan Əliyev adına 125 nömrəli orta məktəbdə təhsil almışdır. Daha sonra isə Turan liseyinə daxil olmuş və oranı bitirmişdir. Vüsalə Əlizadə Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin rejissorluq fakültəsində ali təhsil almışdır. Vüsalə Əlizadə 2013-cü ilə qədər ailəli olmuşdur. Onun 9 yaşında bir qız övladı vardır.